İranın Xarici İşlər Naziri Məhəmməd Cavad Zərif paradda baş verən terror aktı barədə bəyanat verib. Zərif öz Twitter hesabında bu hadisəyə görə məsuliyyətin ABŞ-ın üzərindən düşdüyünü bildirib. Onun sözlərinə görə ölənlər içərisində azı yaşlılar da var. Ahvazdakı terror hadisəsini xarici rejimlərin kirayələdiyi, hazırladığı, silahlandırdığı və maliyyələşdirdiyi terrorçular törədib. Ölənlər arasında uşaqlar və gənclər var. İran bu hücuma görə məsuliyyətin terrorizmin regional sponsorları və onların bu cür hücumlarda puxtələşmiş Amerikan təlimçilərinin üzərinə düşdüyünü bildirir. O, həmçinin İranın öz vətəndaşlarının mühafizəsi üçün lazımı cavab tədbirlərinin dərhal həyata keçirəcəyini də qeyd edib. Qeyd edək ki, sentyabrın 22-sində İranın Xuzistan əyalətinin Ahvaz şəhərində hərbi parad zamanı atışma baş verib. Baxab, baxab! Baxab, baxab!